Növbəti süjetimizin qəhrəmanı idman ustası Elşən Ağayevdir. Əməkdaşımız Kürçaylı Məmmədovun video materialında. İdman sağlamlığın rəhnidir, deyib atalar. Əlbəttə, bu davamlı olarsa. Sujetimin qəhrəmanı ilə təsadüfən tanış oldum. Olduqca sadə Elşən Ağayev. Ağır atletikaya uşaq yaşlarından həvəs göstərib, ilk bürünç medalını 15 yaşında qazanıb. Daş qaldırma idman növündən. Sonra 16 yaşında yenə daş qaldırmadan ilk qızıl medal əldə edib. Beləliklə, bütün bunlar idmandakı uğurların başlanğıcı olub. Hal-hazırda Powerlifting və Bodybuilding Federasiyalarının şimal bölgəsi üzrə rəsmi nümayəndəsidir. 98-ci ildən ağır atletikana məşğulam. Qədəm qoymuşam ona. Bir çox irili, xırdalı nailiyyətlərimiz var. 12 dəfə Azərbaycan çempion olmuşam. Daş qaldırma idman növünə məşğul olmuşam bir uzun müddət. 2005-ci ildə keçmiş SSR dövlətlərinin qalibi olmuşam ağır qaldırma üzrə. Təkrar 2006-cı ildə yenə də orada qaliblər sırasında olmuşam, üçüncü yer almışam. Bir çox beynəlxalq turnirlərdə olmuşam və sonuncu turnir də mərhum prezidentimiz Heydər Əliyevin adına təsis olmuş powerlifting üzrə beynəlxalq Avropa turniri idi. Orada da bir qızıl, bir gümüş, iki bürünc medal aldım. Powerlifting ümumiyyətlə güc idman növüdür. Güc idman növlərinin atasıdır. Və bir çox idman növləri də bundan yəni şaxələnib, ayrılıb. Powerlifting ümumiyyətlə bu idmanın hələ bilir ki, bu ağır atletikanın fəlsəfəsidir. Bunu düzgün anlasaq, bizim sağlamlığımız da orada var, gücümüz də orada var. Bodybuilding idman növünə gəldikdə, bodybuilding idman növü o da çox populyarlaşıb. Son zamanlar bədəni gəlişdirmək, bədəni gözəlləşdirmək, bədəni inkişaf elətdirmək hər bir kişinin arzusudur. Hamı istəyir ki, gözəl bədən quruluşu olsun. Bunu da sırf bodybuildingdə tapa bilərlər. Elşən Ağayev istər zona, istərsə də Respublika, həmçinin Avropa çempionatlarında dəfələrlə qalib olub. O, Azərbaycan bayrağının idman sahəsində ucaldılması hissinin çox gözəl olduğunu qeyd edir. Bir dəfə məndə olmuşdur, keçmiş SSR dövlətlərində. Təbii ki, hər idmançının arzusudur ki, rayonun Respublikada, Respublikasında xaricdə haradasa təmsil eləsin, beynəlxalq yarışlarda nümayiş elətdirsin, bayrağın himdin səsləndirsin, bayrağın yüksəlsin. İnşallah ki, bunu da bu dün qarşımızda gələn Rusiyada keçirilir, dünya çempionatında çalışacaq ki, bunu eləyək Allahın izni ilə. İdman ustası deyir ki, bugün müxtəlif çempionatlarda qaliblər olur. Sevindirici hal odur ki, bu qaliblər arasında Elşən Ağayevin tələbələri də var. O, gələcək planlarından da danışdı. İnşallah ki, indi hədəfimiz dünya çempionatıdır. Rusiyada dünya çempionatı keçirilir, oktyabr ayında. Ora ciddi hazırlıqlarımız var. Amma ondan öncə Respublika çempionatımız var, sentyabr ayının 25-də. Ora ümumiyyətlə rayon komandası olaraq qatılacaq və böyük hədəflərimiz var inşallah. İlk öncə Respublika çempionatından böyük medallar, yəni qızıl medallar gətirmək. Ardınca da inşallah dünya çempionatında qızıl medal. Şəxsən özüm qatılacam ora, yığma komandanın nəzdində. Nəzərinizə çatdırım ki, bu sonuncu mart ayının 12-sində tələbələrimdən Vahabova Nəzrin qızıl medal Respublikada. Müzəffərli Elvindəki gümüş medal almışdı. İnşallah ki, indi çalışacaq ki, bu dəfə 10 nəfərlə qatılır yarışa, medallarımızın sayını daha çox eləyək. Özüm də şəxsən o Respublika çempionatında 3 qızıl medal aldım. Rayonumuza 4 qızıl, 1 gümüş medal gətirdik. Qəhrəmanım gənclərə idmana həvəsli olmağa çağırır. Bu anda uşaq vaxtı oxuduğum şeir parçasından bu sətirlər yadıma düşdü. Kim sevərsə idmanı, Poladdan olar canın. Əsas bizim hədəfimiz nədir? Gənclərimizi narkomaniyadan, alkoqoldan və bir çox zərərli vərdişlərdən uzaq tutmaq, gənclərimizi idmana yönətmək, idmana sevdirmək və öz gələcək həyat yollarında inşallah ki, gözəl nailiyyətlər əldə edə bilsinlər deyə idmana meylləndirmək. Hədəfimiz budur. Yenə də idman, idman, idman. İdmanda hər şeyi tapmaq olur. İnsan sadəliyi də idmanda tapır, sağlamlığı da, paçılığı da, hər şeyi də.